Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Videolarımı izlədiyiniz üçün və kanalıma abunə olduğunuz üçün sizə öz təşəkkürümü bildirirəm. Bugün mən badımcan turşusu hazırlamaq istəyirəm. Hər evdə bu turşu hazırlanır, lakin mən hazırladığım turşunu bugün hazırlayıb 3-4 saatdan sonra yemək olar və yaxud da soyucuda saxlayıb, haradasa 2-3 həftə saxlayıb onu turşu kimi istifadə etmək olar. Bunun üçün mən götürmüşəm badımcan, acı biber, şirin biber, cəfəri, sarımsaq, nanə qurusu, duz, bir də üzüm sirkəsindən istifadə edəcəm. Öncə biz badımcanları götürüb halqavari doğrayıram. Badımcanları bu şəkildə doğrayıram. Qabığını soymuram. Hardasa məndə 1 kilograma yaxın badımcandır. Badımcanları gördüyünüz kimi halqavari doğramışam, duzlamışam yaxşı-yaxşı. Qoyuram hardasa bir 10 dəqiqə acısı çıxsın. Onu yuyacağım və biraz yavaş sıxacağım. Sonra onu suda az pörtlədib aş düzəndə suyunu axıdacağım. Qazana su qoymuşam, su qaynayır. Bura yarı xörək qaşığı duz əlavə edirəm və duzladığım badımcanları acısı çıxdı, yudum. İndi bu qazana əlavə edirəm. 2-3 dəqiqə qaynadacaq, biraz yumuşalana qədər. Sonra aş düzənə süzəcəm. Qaynayan vaxtdan baxırıq. Qapağını örtüb qoyuram bişməyə. Badımcanlar pörtləndi, süzdüm, belə aş düzənə qoymuşam, altına da belə bir qab qoymuşam. İndi üzərinə belə bir qab qoyuram və mən belə şüşəyə su doldurmuşam, ağır üstünə qoyuram, acı suyu çıxsın. Badımcanın suyu süzüldü, belə bir qab da hazırlayacağım. İndi ərzaqlara doğramışam, cəfərini əlavə edirəm bura. 3 diş sarımsaq doğramışam, balqar biberi və bir balqar biberi, 2 acı biber doğramışam. Bir dolu xörək qaşığı nanə. 2 xörək qaşığı duru yağı əlavə edirəm. Və bir dolu çay qaşığı bura sirkə əlavə edib yaxşı-yaxşı qarışdırıb. Bura hardasa dolu olmayan xörək qaşığı duz əlavə edirəm və yenə bunu belə qarışdırıram. Amma bunu hazırladıqda siz onun duzuna baxa bilərsiniz ki, duzu tam da az olmasın və artırıb və yaxud da az əlavə edə bilərsiniz. Əziz izləyicilərim, turşum hazır oldu. Siz bunu salat kimi də yeyə bilərsiniz. Turşu kimi isə 3-4 saatdan sonra yeyə bilərsiniz. Bildiyimiz kimi salatı 3 gündən artıq saxlamaq olmur, xarab olur. Lakin bunun tərkibində sirkə, üzüm sirkəsi olduğu üçün bunu 2 həftə, hətta 3 həftə də soyucuda belə bir qapağını örtürsünüz və yaxud hansısa bir bankada saxlayıb yeməklərin yanında turşu kimi istifadə edə bilərsiniz. Nuş olsun. Əgər videom xoşunuza gəldisə, kanalıma abunə olmağı unutmayın.